Son mərhələdə aşkar edilmiş xəstəliklərin müalicəsi həm pasient üçün fiziki, psixoloji cəhətdən ağır, həm də maddi cəhətdən daha böyük xərclərə səbəb olur. Ona görə də bir sıra xəstəliklərin erkən diaqnozu xeyli sayda enerjiyə, zamana və büdcəmizə xeyirlidir. Bu məqsədlə Təbib Sağlam Həyat, Sağlam Həyat layihəsinə başlayıb. Artıq vətəndaşlar elə öz həyətində müayinədən keçə biləcək. Layihə çərçivəsində 2 ədəd mobil klinik avtomobili, habelə baş verə biləcək təcili və təxirəsalınma salların qarşısının vaxtında alınması məqsədi ilə təcili tibbi yardım briqadası cəlb olunub. İlk dəfə Bakının Suraxanı rayonu Qaraçuxur qəsəbəsi Yeni Günəşli V yaşayış massivində baş tutan tibbi aksiyada vətəndaşlara terapevtik, kardioloji, oftalmoloji, pediatrik, nevroloji, endokrinoloji, immunoloji, radioloji, UZI, laboratoriya və s. tibbi xidmətlər göstərilib. Tibbi aksiya zamanı cəmi bir həyətdə 230 vətəndaşa icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfi çərçivəsində 375 adda tibbi xidmət göstərilib. Sağlam Həyat, Sağlam Həyat layihəsi bundan sonra da davam etdiriləcək.